Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve sellem ve barak ala abdihi ve rasulihi Muhammed ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Kabir azabının sebepleri. Kabir azabının sebepleri. Demeli, ümumen demiyorlar ki, her kim Allah tabaraka ve teala'nın gazabına gələn əməlləri etsə, qəbirdə əzab çəkəcək. Yəni, ümumən deyilir ki, hər kim Allahın qəzəbinə gələn əməlləri etsə, qəbirdə əzab çəkəcək. Yəni, hər kim Allahın qəzəbinə gələn əməlləri etsə və ölməmişdən qabaq o əməllər üçün tövbə etməsə, həmin adama qəbir əzabı var. Yəni, bu, ümumən olaraq, yəni səbəblər ayrılır iki yerə. Var mücməl səbəblər, var mufassal səbəblər. Yəni mücməl olaraq demək olar ki, və biz bunu qeyd etdik, mücməl olaraq deyilir ki, hər kim Allahın qəzəbinə gələn əməlləri etsə, ölməmişdən qabaq o əməllər üçün tövbə etməsə, ona qəbir əzabı var. Mufassal səbəblər isə, yəni təfsilatı ilə olan səbəblər, şəriətimiz, yəni nusus, kitab və sünnə, dəlalət edir ki, müəyyən, yəni xüsusi əməllər var ki, kim onları etsə, onlar üçün qəbir əzabı varid olub. Yəni, xüsusi əməllər üçün qəbir əzabı varid olub. Yəni, elə bir əməllər var, xüsusi əməllərdir. Kim etsə, onlar üçün qəbir əzabı var. Buna Quran və sünnə dəlalət edir. Məsələn, o əməllərdən bir neçəsini qeyd edim. O əməllərdən nəmmamlıq etmək üçün xüsusi hədis varid olub ki, onlar üçün qəbirdə əzab var. Və həmçinin əməllərdən, hansı ki, qəbir əzabına səbəbdir, isbal, yəni paltarı, şalvarı topuqdan aşağı geyinmək təkəbbürlü niyyəti ilə şalvarı topuqdan aşağı geyinmək qəbirdə əzab çəkməyə səbəbdir. Və həmçinin böl vaxtı ehtiyacı ödədikdə böl vaxtı təmizlənməmək. Və şəriətimiz, hədislər dəlalət edir ki, onlar üçün də qəbir əzabı var. Və həmçinin zina etmək və həmçinin riba. Yəni, bu əməllər üçün xüsusi dəlillər dəlalət edir ki, onlar üçün qəbirdə əzabı var. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed. İhlasla.com saytı tərəfindən təqdim olundu.